Sumqayıtın daha iki küçəsində asfaltlanma işləri aparılır. Şəhərin Bakı və 20 Yanvar küçələrinə yeni asfalt örtüyü döşənir. Bakı küçəsinin Zəminə Həsənova və Sərvər Bədəlbəyli küçəsi ilə kəsişməsinə ümumilikdə 16.000 kvadrat metr asfalt vurulması nəzərdə tutulub. 20 Yanvar küçəsinin isə Heydər Əliyev prospekti ilə Bakı küçəsi ilə kəsişməsinə yüksək keyfiyyətli asfalt örtüyü döşənir. Bununla yanaşı şəhərin mikrorayon və məhəllələrində də asfaltlanma işləri aparılır. 4-cü mikrorayon və 40-cı məhəllədə işlər artıq yekunlaşıb. 2-ci mikrorayonda asfaltın vurulması davam edir. 9, 10, 12, 17 və 18-ci mikrorayonlarda isə yaxın günlərdə asfaltın vurulması planlaşdırılır. Qeyd edək ki, Sumqayıtda yeni yolların salınması və mövcudlarının əsaslı şəkildə təmir olunması son 6 ildə uğurla davam edir. İşlərin bundan sonra da davam etdirilməsi nəzərdə tutulub. Piyadaların və avtomobillərin rahat yollarda hərəkət etmələri üçün hər cür şərait yaradılır. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.